Bugün iki dənə kanal inceleyəcəyik və birinci kanalımızdan başlayırıq. Bu video unutmayın ki, bu videoda ki evişdir, bu video ilə beraber artıq bir politikaya keçməyə qərar verdim. Bir sorun çıxmadıqca da bu politika devam edəcək. Politikayı anlatayım. Sonra da videoya keçək. Politikamız artıq eleştiri və tənqid, incələmə, kısacası tənqid və incələmə kimi eleştiri kanalının etdikləri, yəni tənqid kanalının etdiyi videolar birinci tənqid kanalıma yüklənəcək. Çünki burada mənim əsas kanalımda gördüyünüz kimi bir cədvəl var. Cədvəl üzərindən hərəkət edirəm əsas kanalda. Bir dəqiqə. Hə. Bu cədvəl üzərində hərəkət edirəm. Üçüncü gününə qədər səbri olmayanlar gəlib eleştiri kanalından kanallarının incələndiyi videolara baxa bilərlər. Baxaq, 2025'te qurulmuş bir kanal. Gördüyünüz kimi əslində biraz daha təcrübəli bir kanaldır. Bu sıfırdan oluşturulmuş bir YouTube, bu sıfırdan gələn bir YouTuber deyil. Daha əvvəldən də kanal var idi. O səbəbdən biraz daha təcrübəli deyə bilərəm. Artıq sadəcə quş üzərindən içəriklər düzəldir. Eskidən iki dənə içəriyi var idi. Oyun və quş, amma indi sadəcə quş. Gördüyünüz kimi ki zaten yaxşı iz... Bir dəqiqə. Bütün videolar hardasa 1000 izlənib ki, bu böyük başarı mənə görə. Zaten 30 videoya 142. Amma bir baxımdan da baxarsaq daha əvvəldən də kütləsi var idi. Onun da etkisi ola bilər. Neyse, profil uyğun, yəni sadə bir profil. Arxa plan, bax burası çox önəmli idi mənə görə. Ki burada ancaq zaten quş dünyasına xoş gəlmişsiniz. Yəni ancaq burada quş paylaşdığına görə bunlar gayet normal. 26 min izlənmə də böyük, az deyil, hatta 27 minə belə yuvarlaya biləcəyimiz bir izlənmə. Burada gördüyünüz kimi durum bu. İndi ikinci kanala mı keçsək ya? Çünki kanal haqqında deyə biləcəyim çox bir şey yox. Deyəcəyim ki, kiçik rəsimciklərə diqqət et. Amma yəni kuş çəkir. O yüzden açıqcası mənim videolarımdakı kimi kiçik rəsimciklər bu kanalın dəngəsini poza bilər yəni. Burada da bir dəqiqə. Bəlkə shortlarda editlərə önəm verə bilər, amma kuş editini nə qədər etki edə bilər, o da bir məsələ yəni. O yüzden düşündüm. Neyse, indi ikinci kanala keçək. Və ona da baxaq. Hə, indi də ikinci kanalı baxırıq. Kanalda direkt mənə görə bir xəta gözümə çarpdı, amma ona sonra gələcəyik. Hə, anlaşılan o ki, çox edit görəcəyimiz bir kanal. O yüzden səsi azaldayım. Zira qısa videolarda telif çox da dərd deyil. Zaten çox telif gəlmir. Amma uzun videolarda telif və kısıtlama çox gəlir. Bu nədir? Reklam çıxdı. Reklam üçün kusura bakmayın. Ura. Bu güzeldir. Musiqi ilə daha qəşəng ola bilər. Amma mən musiqisinə baxmıram. Çünki telif yemək istəmirəm. Azıcıq səs verə bilərəm, o da. Məncə biraz daha uy videoda iyice qəribliklər baş verdi. Neyse, editdəki musiqi məncə biraz daha güclü tonda ola bilərdim. Əvvəla mənə görə xəta olanları deyim. Bu videolarda niyə uzun adlar yoxdur, niyə kiçik rəsimciklər yoxdur? Çünki ad açıqcası önəmlidir. Yəni kimsə daha doğrusu nə izlədiyini bilirlər də yəni. Sadəcə tarix olanda adama qəribə gəlir və çox da izləmək istəməzlər. Bunların adı var, hashtaglər var, gözəl. Hashtaglərin olması gözəl. Yalnız marka bir dəqiqə. O qədər hashtag qoyub ki. Burada bir şey var ki, short var da. Əvvəlki kanalda buna diqqət etmək yadımdan çıxıb. Bunda əvvəlki kanal dediğim bir əvvəlki incələmə videosunda. Bundakı problemlərdən birisi də markalaşma yaratmayıb yani. Markalaşma dediğim hashtag öz adını qoymayıb yani. Açıqlama yoxdur. Bu da biraz dezavantaj. İzlənmə yenə yaxşıdır. Editləri yaxşı, bəziləri yaxşı izlənib videoların. Hatta çoxusu yaxşı izlənib. Mahnı siyahıları yoxdur. Bu eksidən sayılırmı? Bəlkə. Amma popülyar olan videoların, örneğin bu sadəcə bu səhifəyi, sadəcə bu 6 editi ya da bu 9 editi birləşdirib uzun video halında atsan, izlənmə ehtimalı da olar. Pul qazanmanın kilidini açmaq istəyirsənsə də biraz daha faydalı ola bilər. O sırada bunları etmədiyim üçün hələ də 890 neçədə 891 abunədə qalan mən. Əsas kanalımda təbii ki də. Bu da bu videoda möhtəmələn bir dəqiqə. İndi bugün 4-dür da. 4-cü günü 5, 6, 7, 8, 9. Ay, ay, bir dəqiqə. Vəbşim, gələn həftənin 3-cü gününə qədər ana kanalımda bu videoyu yayınlayamayacağam. Çünki cədvəl üzərindən hərəkət edirəm. O səbəbdən videoları eleştiri və incələmə videolarını daha tez istəyirsinizsə bu kanala abunə olun. Yəni Azərbaycanlı və Türkiyədə abunə olun.